Noyabrın 27-sində prezident İlham Əliyev ilə Belarus prezidenti Aleksandr Lukaşenko arasında telefon söhbəti olub. Bu barədə Azərbaycan prezidentinin mətbuat xidməti məlumat yayıb. Dövlət başçıları Azərbaycan-Belarus münasibətlərinin uğurla inkişafını məmnuniyyətlə qeyd edib, siyasi, iqtisadi və humanitar sahələrdə əlaqələrin daha da möhkəmləndirilməsi məsələlərinə dair fikir mübadiləsi aparıblar. Telefon söhbəti zamanı həmçinin gələcək təmaslar müzakirə edilib.